Nəcməddin Sadıqovun səhhətində ciddi problem yaranması, Moskvada açıq ürək əməliyyatı keçirməsi barədə məlumat yayılıb. Müdafiə Nazirliyindən bununla bağlı APA'nın sorğusuna cevap olarak bildirilib ki, Nəcməddin Sadıqov hazırda hərbi xidmətdə deyil. Qeyd edək ki, General Polkovnik Nəcməddin Sadıqov Müdafiə Nazirliyinin baş qərargah rəisi idi. Onun adı Nazirliyin rəsmi saytının struktur bölməsindən də çıxarılıb.